Yadınıza gəlirsə, cənab prezident Gəncəyə gedəndə bir nəfər uşaq dedi ki, cənab prezident, mənim ad günümdür. Mənim ad günümdür. Onu hətta dəvət elədilər sonra bir qədər prezident sarayına. Bəli, onu prezident sarayına dəvət elədilər. Hörmətli Mehriban xanımla cənab prezident ona tort kəsdi ad gününü. Siz təsəvvür edin ki, saat hədiyyə olundu, xatırlayıram, bəli. Götdü hörmətli Məcnun müəllim, götdü onu atasını işdən çıxartdı. Kənd Təsərrüfat Naziri Məcnunu götdü onu. Budur da FETÖ. Nədir bu prezident buna deyək tort kəsdi, təbrik edir. İndi bəlkə işində bir nöqsan oldu. Nə nöqsan olacaqdı? Kənd təsərrüfatında nə var ki, cəmaət acından qırılır. Bu nə torpağı əkə bilir, nə mal qoyun yetişdirə bilir, nə əgər kartuşkanın kilosu 5 manatsa, pomidor 6 manatdırsa, lobon 2 manatdırsa, quz əti 22 manatdırsa, deyir quz əti çox yeyirlər, ona görə quz əti bahalaşır. Yəni sizin o sözünüzə qüvvət gətirirəm ki, niyə məsələn cənab prezidentlə Ərdoğanın dostluğuna qarşı bu qədər qüvvələr çıxır? Elə deyilmi? Siz o cür mən başa düşdüm də. Bəli, çox məsələn, niyə bizi dillənmirik? Biz zəhər də olsa içirik ki, cənab prezident belə deyirsə deməli belədir.